Xaçmazda yay payı suvarma mövsümü öncəsi su kanallarının bərpası davam etdirilir. Ölkənin şimal-şərq hissəsində yerləşən, 180 minə yaxın əhalisi olan Xaçmaz rayonu əsasən kənd təsərrüfatı ilə tanınır. Xaçmaz rayonunda əkinə yararlı sahillərin suvarılması üçün istifadə olunan ümumilikdə 2000 kilometr uzunluğunda suvarma kanalı təmizlənərək hazır vəziyyətə gətirilib. Görülən işlər nəticəsində 15 sudan istifadə birliklərinə xidmət edən kanalların ötürücülüyü qabiliyyəti artırılır ki, bu da su itkisinin qarşısını alır. Xaçma suvarma sistemləri idarəsindən bildirilib ki, kanalların təmizlənməsi işlərinə 24 ədəd ağır texnika gəlb olunub. Rayonun əkinə yararlı sahilərini suvarmaq üçün 2000 kilometr uzunluğunda təsərrüfat daxili və təsərrüfatlararası suvarma kanalından istifadə edilir. Bağ, tərəvəz və Boston sahilərinin vaxtında suvarılmasını düzgün təşkil etmək və suitkəsinin qarşısını almaq məqsədi ilə hər il su kanalları və arxları Lel və Kolkson köz təmizlənir. Xaçmaz sularının sirləri idarəsi əsasən il ərzində Xaçmaz rayonu ərazisində suvarılan 50286 hektar torpağın, kənd təsərrüfatı təyinatlı torpağın suvarma suyuna təminatının həyata keçirilməklə həmçinin çay məcralarının tənzimləməslər məşğuldur. Məqsəd suaxların lildən təmizlənməklə sualma suyunun vaxtında və keyfiyyətli istehlaciyə çatdırılmaqdır. Bundan əlavə həmin kanalların beton üzləyə alınma işləri də həyata keçirilir ki, bu da suyun itkisinin qarşısını alınması və suyun qısa müddətdə istehlaciyə çatdırılmasına xidmət edir. Bu məqsədlə həll olduğu kimi bu il də rayonumuzda bir sıra kanallar beton üzlü alınır. Qardaşlıq ərazisində, ərazisində K-23 Nələzcan ərazisində, deməli Azəhmədova nərlə Uzluba Nələzcan ərazisində K-19 suvarma kanalının beton üzlü alınması işləri həyata keçirilir. Onu da qeyd edək ki, mövcud vəziyyətlə əlaqədar suvarma sistemləri idarəsi hal-hazırda sudan istifadə birliklərinə saniyədə 6 kub metr su verir. Lakin bu rəqəm saniyədə 10.5 kub metr olmalıdır. Onu da qeyd edək ki, meyvə bağları, tərəvəz və bostan bitkiləri adətən ildə bir neçə dəfə suvarılmalıdır. Ancaq rayonudakı su problemləri sakinlərin bağlarını vaxtında suvarmasına imkan vermir. Bu mövsümdə idarəti qurumlar suvarma sisteminin çatışmazlığına biganə qalsalar, Xaçmazda lildən təmizlənən kanallar də yanaşı Fermerlər də suya həsrət qalacaqlar.